Sevgili müəllimlər üçün təşkil etdiyimiz Praktik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş geldiniz. Bu gün çox fərqli bir başlanğıc etmək istəyirəm. Bu gün PyCharm ilə yox, daha çox fayllarımızla işləmək istəyirəm. Bu günün mövzusu əslində 2 fərqli mövzum qalmışdı mənim bu günə. Bunlardan biri built-in funksiyalar, digəri isə random modulu idi və düşündüm ki, built-in funksiyalarla random modulunu bir videonun içerisinə yerləşdirim. Əsəbin soruşsağız bunun video formasında alınmasını mənasız hesab elədim. İndi niyəsini dəyana olaraq göstərəcəm sizə. Baxın bu şəkildə bizim video dərslər siyasəti var və hər bir mövzunun oxu materialıdır bunlar. Yəni ki, nə qədər ki video rolik var və hər bir video roliğun özünə də oxu materialı var bu şə şəkildə. Bilə bilərsiniz ki, təbii ki, tapşırıqlar da var. Burada tapşırıqlar da görünür. O papkanın içində də hər bir mövzunun tapşırıqları yer alır. Sözüm onda deyil. Məsəl üçün mən burada əgər ə, bu inbuilt funksiyalara baxsam, baxın, burada bir yerdə məndə bu inbuilt funksiyalar olmalıdı. İndi tapa bilsəm yaxşı olar, çünki həqiqətən də Çoxdular və mən tapa bilmirdim. Bəli, burada axır tapdıq. Builtin funksiyalar deyə bu faylımıza gəらっしゃnız, bu fayla biraz uzaqdan belə baxsanız, görərsiniz ki, hamısı sizin üçün hazırlanıb. Yəni ki, içərisində hər bir funksiya və bu funksiya necə işləyir, onu necə tətbiq etmək olar, bunu yazmışıq. Və üstə gəldik ki, üstə gəldik ki, bu hissədə mən builtin funksiyaların qısa siyahısını yerləşdirmişəm. Python-da 2021-ci ildə olan məlumata görə 68 dənə built-in funksiya var təxminən. Bu 68 built-in funksiyanın hamısı burdadır. Nəcə işləyirlər, necə işləyirlər, bunu artıq özünüz bilirsiniz. Funksiya olduqları üçün bunlar adətən bir parametr qəbul edirlər və aldıqları parametərə müəyyən bir iş tətbiq eləyirlər və işlərinin nə olduğunu isə hamısının qarşısında bir-bir yazmışam. Yəni ki, bu faylı götürürsüz və burdakiləri sadəcə bir-bir yoxlayırsınız. Və təbii ki, yoxlaya bilmədiklərinizi siz təlim zamanı mənə deyirsiniz və biz onların necə işlədiyini, əgər sizdə alınmırsa, bir yerdə baxırıq. Və burada bir şey fikir verəcəksiniz ki, hamsa sizə lazım deyil və yaxşı olar ki bunu bir e, elə necə ki mən buna aid video çəkmədim, bunu bu şəkildə dokument kimi göstərdim. Siz də can yaxşısı bunu bir dokument kimi saxlayın əlinizin altında və e, sadəcə bilin ki, məsəl üçün burada belə bir metod var, funksiya belə deyək də, bu iltim funksiyalardan biri var. Və lazımdır o funksiyanı başlayın istifadə etməyə. Yəni ki, hamısının bir-bir necə işlədiliyini bilməyə məcbur deyilsiniz, çünki çoxu lazımsızdır. Nə azı necə 68 dənələr biz gündəlik olaraq heç 10 dənəsini güclə işlədirik və eşlətmirik. Ona görə çoxdurlar. Yəni mən ondan deyim. Bunu bu şəkildə bağladıq. İkinci mövzumuz isə random moduluydu. Random modulu haqqında biraz paylaşım üzərində danışacağam. Çünki random modulu haqqında da yenə bu şəkildə bizim dokumentasiyamız var və bu dokumentasiya yenə genişdir. Həmişə olduğu kimi kodları ilə bir yerdə, yəni hər şeyi burada yerli yerində verilib. Təbii ki, siz bunların hamısını beləlikdə oxuyub istifadə eləyə bilməlisiniz ki, əgər random modulundan başınız çıxsın istəyirsinizsə. Mən isə bura gəlməliyəm. Random modulunun bütün funksiyalarının siyasi və qısa izahı var burada. Burada ben hamısını bir bir yerleştirmişim yani ki hansı funksiyon ne iş görür ve hatta bu da azmış gibi içeride de yani file'in içine biraz gelseniz buradan siyahıdan tesadüfü nümunelerinin yararılması vesaire vesaire diye kod yani her bir ait kod ki, yerleştirmişim. Bunlara bakmanızı istiyorum ve bu kod numunelerini e, bakarken yani istifade ederken bir şeyi unutmayın ki kodu kopyalayıp bu şekilde istedim, ha, kodu kopyalayıp bu şekilde yapıştırmak programa çare değil. Yani elle yazın. Yani kod hissesini bu DS olmayan hisseleri bir bir elle yazın ki koy eliniz e, kodu öğrensin. Yani ki kodu beyninizden geçirip klaviyatura'ya tökün ve bu şekilde öğrenme daha rahat olacaq. Və bu şəkildə burada random. Sadəcə mən bir şey göstərmək istirəm bu randomla bağlı. Random built-in funksiya olduğu üçün içəridədir. Məsələn siz yaz, yazsanız siz sadəcə import random, random çıxıb gələcək. Ondan sonra artıq başlaya bilərsiniz. Kim seçin print, sadəcə mən birini yazacam. Deməli random. Nöqtə, random yazıb nöqtə qoyayın kimi randomun metodları açılır. Məsəl üçün random range də var burada. Çox şey var. Uniform eləyək. Ən yaxşısı uniformdur. Uniform a ilə b arasındakı ədədi çəcməyimizi imkan verir. Uniform aşağı həddimiz olsun 0, yuxarı həddimiz də dil qarışıp, yuxarı həddimizdə olsun 101. Bu şəkildə və proqramı run elətdirirəm. Run və bu şəkildə onluq kəsr formasında bizə ədəd qaytarır 0-dan 100 arasında. Yəni bunlar hamısı randomun içindədir və bunların hamısını işə salmaq üçün sadəcə olaraq random yazırsınız. Onun sonra nöqtə qoyursunuz. Nöqtə qoyun sonra hamısı burada bir-bir çıxır. Hansının ıı, nə işə yaradığını bilmək vacibdir. Amma hamısını işlətmək yenə deyirəm lazım deyil. Çünki mən ıı, random modulu ilə işləyəndə belə burdakilərin cəmi bir 10-15%-ni ancaq istifadə edirəm ya yox. Yəni burada riyazi analizə, ehtimala aid fərqli modullar var. Məsələn, Gauss nəzəriyyəsi burdadır. Gauss yəqin ki, hamınız bilirsiniz, ən populyarı budur. O zəngrov oxşayan qrafik var, həmin o Gauss qrafiki. Oradakı sigma hissəsi, yəni onu təmsil edir. Ya yəni, burada ümumiyyətlə iş çoxdur, yenə deyirəm, bununla vaxt almağın bir mənası yoxdur. Sadəcə olaraq bu səhifədə baxın, yəni ki, bax bu gördüyünüz dokumentə. Baxın, random modul haqqında olanı və sadəcə bilin ki, random modulunun belə bir imkanı var. Yəni sizə بس lazım olanda yenidən dokumentə qayıdıb o necə işləyir, kod necədir, bunu oradan tapıb götürə bilərsiniz. Yəni burada ə, bu bizim üçün kifayət eləyir. Və beləliklə bu iki mövzunu da burada bitirdiq. Növbəti mövzumuz böyük ehtimalla ki fayllar olacaq. Fayllar mövzusuna aid əməli başdı bir video gəlməliydi, çünki orada danışılası çox şeyimiz var. Və bu günlük bu qədər. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.